Azərbaycanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə tədbirlər davam etdirilir. Oxuaz Nazirlər Kabinetinə istinadən xəbər verir ki, belə tədbirlərin ən mühüm hissəsi vətəndaşların ünsiyyətini minimuma qədər azaltmaqdır. İndiyə qədər mərhələli şəkildə görülmüş tədbirlər ünsiyyətin xeyli azalmasına səbəb olub. Bununla belə işləyən vətəndaşların özünü təcridi qeyri-mümkün olur və infeksiyanın yayılması təhlükəsini artırır. Bu səbəbdən infeksiyanın yayılmasının qarşısının qısa müddətdə və tam şəkildə alınması məqsədi ilə vətəndaşların özünü təcrid üçün daha əlverişli şərtlərlə təmin edilməsinə ehtiyac var. Vətəndaşların özünü daha ciddi qorumasına şərait yaratmaq məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən bəzi dövlət qurumlarının əməkdaşlarının martın 29-undan aprelin 29-nadək əmək haqqı saxlanılmaqla növbədən kənar məzuniyyətə göndərilməsi haqqında qərar qəbul olunub. Qərar müvəqqəti xarakterlidir. Dövlətin vətəndaşların təhlükəsizliyini daha səmərəli təmin etməsi məqsədi ilə qəbul olunub və növbədən kənar məzuniyyətə göndərilən vətəndaşların əmək haqqları tam şəkildə ödəniləcək. Bu qərar minlərlə vətəndaşın özünü infeksiya təhlükəsindən daha yaxşı qorunmasına səbəb olacaq.